Burun spreyi şəklində qrip peyvəndi təsdiqlənib. Amerika Birləşmiş Ştatının Qida və Dərman İdarəsi tarixdə ilk dəfə evdə istifadə edilə bilən burun spreyi şəklində qrip peyvəndini təsdiqləyib. AstraZeneca tərəfindən istehsal edilən və 2003-cü ildə səhiyyə işçiləri tərəfindən istifadə üçün təsdiq edilmiş FluMist peyvəndi gələn ildən etibarən onlayn apteklər vasitəsilə Amerika ictimaiyyətinə təqdim ediləcək. Bu, özünüzə və ya başqasına vurdura biləcəyiniz təhlükəsiz və təsirli peyvənd növüdür. 18 yaşdan yuxarı hər kəs bu peyvəndi tətbiq edə biləcək deyə Qida və Dərman İdarəsinin sözcüsü Peter Marks bildirib. Qeyd edək ki, FluMist iynəsiz sprey peyvəndi zəifləmiş canlı qrip virusu ilə hazırlanıb və bütün qrip növlərinə qarşı təsir göstərir.